Şuşa müharibənin xarabalığından yüksəlişə doğulub. Başlıqlı reportaja müəllif Hilal Uzun Qarabağın incisi deyərək başlayır. Şuşa şəhərinin Azərbaycanın mədəniyyət simvolu olduğu qeyd olunaraq bildirilir ki, Şuşa həmçinin 100 illərdir dəyərli strateji yüksəklikdə işğal dövründə şəhərin ermənilər tərəfindən yerlə bir edildiyi, abidələrin, məscidlərin və tarixi məkanların yerlə bir edildiyi haqqında məlumat verilir. Vurğulanır ki, erməni qüvvələri geri çəkilərkən də minlərlə minalar yerləşdirərək sivillərin geri qayıtmasına mane olmaq istəyiblər. Tamaşaçıların diqqətinə çatdırılır ki, Azərbaycan hökuməti qısa zamanda minaları təmizləyərək yenidən qurma işlərinə başlayıb.